Hər kəsə salam. Artıq yeni vloqum hazırdır. Burada sabahımı artıq açmışam, amma mən buradan övladlarımı məktəbdən götürməyə gedirəm və buradan vloquma başlayıram deyənə. İlk öncə öz geyim tərzimi sizə göstərirəm ki, belə gedirəm. Sakit əsən külək və payızın ab-havasında mahnı dinləyə-dinləyə gedirəm. Çünki məktəb bizə biraz uzun məsafədədir. Məktəbdən evə gəldikdən sonra San Sebastian hazırla etmişdim. Reseptdə çox asan deyil. İlk dəfə idi edirdim. Miqdarını biraz az etdiyimə görə məndə belə çox da hündür alınmadı. Amma dad baxımından qəşəng çıxmışdı. Çox bəyəndim ilk dəfəyə görə. Düşünürəm ki, məncə uğurlu alınmışdı. Gələn səfər hazır etdikdə düşünürəm ki, video çəkərəm. Reseptini də paylaşaram. Kim istəsə mənə dəstək olub, həm o reseptlə evində öz ailəsi üçün hazırlaya bilər. Lakin küçədə tanış bir adama, yaxud ümumiyyətlə rast zamanı küçə ilə yekə bir yük atı qoşulmuş iri bir arabada bir sərxoş aparırdılar. Araba bu cavan, onun şlyapası hündür, yerdə Zimmerman şlyapası idi. Lakin o çox köhnə idi, rəngi solub bozarmış, ora-burası deşilmişdi. Üstü ləkə-ləkə idi, kənarları yox idi, həm də çox eybəcər bir şəkildə yan tərəfə qatlanmışdı. Lakin bu cavan oğlanın xəcalət hissi deyil, bir çox yerləri gəzdikdən, başımız bir çox müsibətlər çəkdikdən sonra axıda gəlib çoxlu abidələrlə bəzədilmiş bu gözəl şəhər üçün. Burada da özümə qulluq tapdım. Tapdım da, itirdim də. Başa düşürsünüz? Ancaq burada öz təqsirimi ucundan itirdim. Çünki mənim xasiyyətim özünü büruzə verdi. İndi biz Amalia Fyodorovna Lipefexzel'in mənzilində bir bucaqda yaşayırıq. Ancaq nə ilə yaşayırıq, mənzil kirayəsini hardan veririk, bundan xəbərim yoxdur. Orada axı bizdən başqa da yaşayanlar çoxdur. Bir hayküy, bir başlıq, gəldiniz. Bəli. Bu zaman mənim birinci arvadımdan olan qızım daha böyümüşdü. Bu qızım ögey anasından nə müsibətlər çəkmişdi. Bu barədə susurum. Çünki Katerina Ivanovna'nın qəlbi alicənab hisslərlə dolu olsa da, o hissli, əsəbi bir qadındır. Görürsən ki, özündən çıxır. Bəli, bunu heç yada salmağın da mənası yoxdur. Sonya təhsil tərbiyə görməyib. Onu özünüz təsəvvür edə bilərsiniz. 4 il bundan qabaq mən ondan coğrafiya bir də ümum dünya tarixini keçmək fikrinə düşdüm. Ancaq həm özüm bu şeyləri yaxşı bilmirəm, həm də bunun üçün əməlli bir dərs kitabı yox idi. Çünki o kitablar ki, vardı, bəli, indi onlar daha yoxdur. Mənim ona dəstəməklə bundan qardım. Gəlib İran padşahı kildə dayandıq. Sonra o hərb buluğa çatanda bir neçə aşiqanə kitabda oxudum. Bu yaxında da Cənab Lebeziyanikov vasitəsilə Lewis-in fiziologiyasını mən belə... Fyodor Dostoyevskinin Cinayət və Cəza əsərini canlı kitab kimi dinlədikdən sonra isə qablarımı yudum və gəldim süfrəmi düzəltdim. Payız süfrəsi açmışdım. Temadan da bəzi sifariş vermişəm. Payıza aid belə aksesuarlar. İndi onları gəldikdə sizinlə paylaşacağım. Amma hələ ki belə balaca da olsa yüngülvari payız süfrəmlə kitabıma başlayıram. Kitabım isə Reyhan Yusif qızı Yağışın altında. Bu kitabla bərabər əslində bir dənə də paralel bir kitabım var. Onu da irəliyən zamanda görəcəksiniz. Bu isə əsər deməzdim. Daha çox hekayə dolu bir kitabdır. Çox bəyənirəm. Artıq yarıya qədər gəlib çatmışam. Çox bəyənirəm. Ümumiyyətlə sizə məsləhət görürəm ki, Reyhan Yusif qızının Yağışın altında hekayələr kitabını mütləq mütaliə edəsiniz. Kitabımı oxuyub, çayımı içdikdən sonra isə axşamüstü uşaqlarımızla birlikdə onlara geyim almağa getdik. Həzz Aslanova Hello Baby-yə. Həm qızımın, həm oğlumun ehtiyacları var idi geyimlə bağlı.
həm şalvara, həm idman geyiminə. Və yaxşı oldu, uğurlu oldu və indi sizinlə paylaşacağam. Əgər maraqlı olsa qiymətlərini də qoyacağam. Siz də övladlarınıza gedib oradan ala bilərsiniz. Demək olar ki, çox yerdən alıram, alış-veriş edirəm, amma heç vaxt çəkməmişəm. İlk dəfədir ki, Hello Baby-ni sizlərlə paylaşıram. Mağazaya giriş edəndə çölünü, heç yanını paylaşmamışam. Yalnız yolda gedərkən belə mənzərəni çəkmişdim, çünki sevirəm. Və biraz da kitab oxumaq qərarına gəlmişdim, amma kitab oxuya bilmədim. Çünki biraz yolu çəkirdim deyənə. Kitabı sadəcə özümlə gətirdim. Elə heç nə də paylaşdım sizlərlə ki, biləsiniz ki, Müşid Mehdinin Evdəki Yad romanını mütaliə edirəm hal-hazırda. Onun da hardasa bir 82 100 neçədə gəlib çatmışam. Evə gəldikdə isə artıq qaranlıq idi və mən də aldığımız geyimləri sizinlə paylaşmadım və indi isə keçid edirəm o geyimləri sizinlə paylaşmağa və bununla belə vlogumu sonlandırıram. Düşünürəm ki, zövqlə izləmisiniz. İzləyən hər kəsə, mənə dəstək olan hər kəsə öz təşəkkürümü bildirirəm. Sizlərlə öz həyatınızı belə xatirələr dolu YouTube kanalınızda bizlərlə, mənimlə paylaşa bilərsiniz. Çünki mən sizə dəstək olaram. Çünki sevirəm. İnsanlar, nə yaxşı ki, bilirəm, bu YouTube kanalı var, Instagram var, sosial media var və insanlar öz xatirələrini burada daha çox yaddaşda verə bilir və çönüb 1 ildən, 2 ildən sonra arxaya dönəndə yadına salıb Instagramına ya YouTube kanalını açıb izləyə bilir və bu məncə gözəl bir hissdir. Və gördüyünüz kimi qızıma belə bir dəstə almışam. Çox qəşəng görsənir. Heç ki şəkli yoxdur. Yəni necədir, əyində şəkli yoxdur da. Bunu harasa 28-27.90 aldım. Belə bir şalvarı da var. Ardından qızıma belə bir şalvar götürmüşəm. Burası da belə yığılır. Alt tərəfi açıq belə gül qurusu rəngdədir. Cibləri də belə stilini görsənir. Bunun qiyməti 10 manat idi. Çox razı qaldım. Hal-hazırda da orada var. Mütləq gedib yaralana bilərsiniz. Arxa hissəsi də belə maraqlı görsənir. Ümumiyyətlə əyində çox gözəl yaraşırdı qızıma. Belə bir vayenli rəngdə də oğluma götürmüşəm şalvar. Bu şalvar da manatı idi. Qiymət mənə sərflədiyinə görə bunu da götürdüm. Çünki çox rahatdır. Ardından oğluma belə bir sport şalvar götürmüşəm. Keçən bunun oranjevsini götürmüşdüm. Bu da 10 manat idi və bu ildə düşündüm ki, bu rəngini götürüm. Çünki çox rahatdır. Ayaq hissəsi də manjetlidir. Oğluma belə 30 manata fetrovka götürmüşəm. Bu əslində 2 tərəflidir. Belə də giyinə bilər. Bu üzü ilə belə də giyinə bilər. Xoşuma gəldi. Əsasən də oğlum bəyəndi deyənə çox sevinirəm. Qiymətinə görə çox yaxşıdır. Keyfiyyət də qəşəngdir. Bu corablar, naskilər isə 1.70 idi deyənə götürdüm. Çünki başqa yerdə sonra aha alıram. 3 ədəd götürmüşəm. Bilməm gedəsi olsam yenə götürməyi düşünürəm. Novigodda çox şirin görsənir. Bəlkə bunları saxladım. Novigodda padarkaların içərisində qoydum onlar üçün. Əslində buradan birini özümə götürmüşəm. Daha çox bunu istəyirəm özümə. Bilmirəm indi bəlkə onlara verdim. 1.70-ə məncə əladır. 4.50-yə də belə ev üçün belə başmaqlar götürmüşəm. Bunlar da çox şirin görsənirlər. Orada çox idi hədsiz dərəcədə. Yəni razmerlər də var idi. Əgər əldə etmək istəsəz mütləq elə indicə gedib ala bilərsiniz. Əlbəttə ki, imkan dairəsində. 16 manata da qızıma belə bir pijama götürdüm. Düşünürəm ki, bu oğlana da gedərdi əslində. Gərək oğlum üçün də götürərdim. Bilmirəm, amma indi sonra gedib götürəcəm. Yox, bunun razmeri 13-14 yaşdır. Keyfiyyətlidir, qəşəngdir. Hətta qızım deyir ki, mən bunu Novigodda giyinəcəm. Düzü, biraz saplar satır oradan buradan çıxsa da, amma keyfiyyət baxımından yaxşıdır. Məncə qiymət də yaxşıdır. Belə aldıqlarım bu qədər. Yenə də deyirəm, sona qədər izlədiyiniz üçün sizə təşəkkürümü bildirirəm. Əgər belə videoları bəyənirsinizsə, övladlarıma ya özümə aldığım geyimləri və ev əşyalarını sizinlə bölüşməyi sevirsinizsə, mütləq rəylərdə bildirin və kitabdan da əlavə sizə də qeyri digər aldığım məhsulları da sizinlə paylaşım. Hələlik.